Bakmak şimdi kuruk para var. Milletin bir yaralıya. Pensiya var. Hem ben altı verdim. Çamçı da onu Seyfer Çam'da geldim. Mamma da varsa mamma da doğru. Mad altı verdim içinde gülle var. Askol var. Başım 60% işlemi. Benim pensiyam çıktı. 4 oğlum var. 4. 4. Bana da oğlumun 6 yaşı var. Ben ona bir kilo banan alabilmirəm. Bunlar bizim bədbəxtliyimizin. Balalarımın mən bədbəxtliyim üstündə hamımızın. Bunlar öz xoşbəxtliyini qururlar. Mən bununla bütçə doldururlar. Yəni toplu şəkildə xoş olur, yəni xoş olur. Mən sözümü deməliyəm. Mən 4 evladım var. Ay kişi, mənim sözümüzü deməyə. Məni yaradan Allah, məni yaradıb 21 yaşımdan invalidəm. 21 yaşımdan. Ona icazə verin. Bu da mənim qardaşım, Salman. Mənim hərdəm. Mənim körbu verirəm. Mən qardaşlara körbu verirəm. Bu bütün Azərbaycan xalqı bilsin ki, mən invalid olmuşam vətən uğrunda. 21 yaşından invalidəm. 21 yaşından qardaşım. Getmirəm. Ya mən burada şəhid edeyim. Allah buyursun, o yaradan uzallam. Ya burada şəhid olacağım. Mən şəhid edeyim. Mənim bu. Buradan vur bir dərə. Bir dərə. Bir dərə buradan vur. Yok, ben dalı çatıyorum ağırlıyım. Ama ben paralarımı kazandım, kızarırım. Kız ağırlar, ne? Bak ne kadar. Paralarımı kazandım. Bir kanlı talep edin. Sen paran var, bak. Hayat yoldaşın var, bak. Allah bizi yaradır ki sizlere zulüm bile. Siz yok, he. Bunlar, bak bu nazir. Nazire mesle almışım. Gel ama zavaş yarı ki. Sağ pensiyatı. Ben kime durdum? Ama onu vurdum, ağırlar. Geçin, geçin, geçin.